Abşeron rayonu icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın rayonun Noxanı kəndində sakinlərlə səyyar qəbul görüşü keçirilib. Görüşdə rayonun hüquq mühafizə orqanlarının səhiyyə, təhsil, mədəniyyət və digər xidmət təşkilatlarının rəhbərləri və kənd sakinləri iştirak edib. Kənd və qəsəbələrdə yaşayan əhali ilə mütəmadi olaraq görüşlərin keçirildiyini, bunun artıq ənənəvi xarakter daşıdığını vurğulayan İradə Gülməmmədova, səyyar qəbulların məqsədinin yerlərdə ortaya çıxan problemlərin öyrənilməsi və həlli istiqamətində addımların atılması olduğunu qeyd edib. Abşeronda son illər həyata keçirilən quruculuq abadlıq işlərindən danışan başçı Noxanı kəndində bağça və məktəbin tikiləri istifadəyə verildiyini diqqətə çatdırıb. Rayonda kəndlərarası yol infrastrukturunun yeniləndiyini, əhalinin fasiləsiz təbii qaz, elektrik enerjisi və su ilə təmin edildiyini deyən icra başçısı bu istiqamətdə həyata keçirilən işlərin davamlı olacağını, yeni salınan məhəllələrin lazımi kommunikasiya xətləri ilə təmini istiqamətində mühüm addımların atıldığını qeyd edib. Daha sonra Noxanı bələdiyyəsinin sədri Şahin Tağıyev çıxış edərək qəsəbədə görülən quruculuq və abadlıq işləri barədə ətraflı məlumat verib. Qəbula gələn sakinlər keçən görüşdən sonra Noxanada abadlıq quruculuq işlərinin aparıldığını, qaldırılan problemlərin həll olunduğunu vurğulayaraq bütün bunlara görə öz təşəkkürlərini bildiriblər. Bununla yanaşı əhalinin təbii qazla fasiləsiz təmin olunmasına və digər məsələlərlə bağlı köməkli göstərilməsini xahiş ediblər. Sakinlərin onların narahat edən bu və digər məsələlərlə bağlı verdikləri sualları ətraflı cavablandıran xanım İradə Gülməmmədova, əhalinin problemlərinin həlli, sosial rifahın yaxşılaşdırılması istiqamətində həyata keçirilən tədbirləri xüsusi vurğulayıb. Sakinlər tərəfindən qaldırılan məsələlərin mümkünləri yerindəcə həll olunub, müəyyən vaxt və vəsait tələb edən digər məsələlərin həlli istiqamətində isə müvafiq tapşırıqlar verilib. Görüşün yekununda İradə Gülməmmədova bildirib ki, Abşeron əhalisi sürətlə artır və buna müvafiq olaraq müəyyən tələbatlar ortaya çıxır. Rayon icra hakimiyyəti tərəfindən də həm meydana gələn tələbatları qarşılamaq, həm də yaranan problemlərin vaxtında həlli üçün lazım olan bütün addımlar atılır. Şamo Əliyev, Samirə Qafarova, Tural Kazımlı, Abşeron TV.